Bəzi günlər var ki, illər keçsə də unudulmur. Çünki o günləri unudulmaz edən qəhrəmanlar olur. O qəhrəmanlar ki, xalqın qəhrəmanlıq dastanını qanı ilə yazıblar. Elə şəhid Zakir Tağıyev kimi. Həyatda olsaydı 63-cü doğum gününü qeyd edəcəkdi, amma artıq 27 ildir ki, onun doğum günü onsuz qeyd edilir. Sıradakı sujetimizdə şəhidimizin qəhrəmanlıq yoluna birgə nəzər salacaq. Zakir ölmür, Zakir şəhid. Fani dünyada ən gözəl his vətən yolunda qan tökərək öz tarixinə, xalqının taleyinə qəhrəmanlıq salnaməsi yazdırmaqdır. Bu müqəddəs amal uğrunda şəhid olaraq əbədiyyətə qovuşan igidlərimizdən biridir Zakir Tağıyev. O 1957-ci il sentyabrın 15-də Ağdamın Qaradağlı kəndində anadan olub. 1972-ci ildə orta məktəbi bitirərək qaynaqçı ixtisası üzrə texniki peşə məktəbində təhsilini davam etdirib. Uşaqlıqdan döyüş ruhu, vətən məhəbbəti ilə böyüyən Zakir 1988-ci ildə ermənilərin torpaqlarımıza hərbi təcavüzü başlayanda vətənpərvər oğul olduğunu bir daha sübut edir. Xalqının taleyinə biganə qalmayaraq könüllü şəkildə vətənin müdafiəsinə gedir. Anam, onun həyat yoldaşı oturub səsə qulaq asırdılar ki, nə vaxt atışmanın səsi dayanacaqdır. Və belə vəziyyətdə mənim qardaşım döyüşüb, bir addım da geri çıxmayıb. Orada ölüm gördü, sarsılmadı vətən həsrəti, məhəbbət, biraz da irəli səslədi. Zakir Tağıyev Eldar Bağırov adına Ağdam özünü müdafiə könüllərindən ibarət 845 saylı batalyona qoşularaq bir çox döyüşlərdə iştirak edib. İki dəfə yaralanmasına baxmayaraq yenidən döyüşlərə qatılıb. 7 avqust 1993-cü ildə isə Sarıcalı kəndində gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Döyüş meydanında onunla çiyin-çiyinə vuruşanlarsa aradan 27 il keçməsinə baxmayaraq şəhid Zakir Tağıyevi bu gün də göz yaşları ilə yad edirlər. Cəsarət doğulanıdır, özün təhlükəyə atanıdır. Vətənin müdafiəsi uğrunda Zakir şəhidliyə qədər döyüşdü. Səngərdə şəhid oldu. Qorxu yox idi. Elə nə deyirdin gülə-gülə də cavab verirdi. Amma forma mənim yenə kimi yadımdan çox. Döyüş formasını geyinəndə belə əməlli başda o sevinirdi. Düşmən tankından atılan mərmi blindaja dəydi. O qalpənin ən böyüyü Zakirin sinəsindən dəymişdi və elə oradaca şəhid olmuşdu. Şəhid Zakir Tağıyev ömrünün 37-ci baharında gözlərini əbədiyyətə yumdu. Ondan vətənə qalansa, müharibənin nə demək olduğunu hələ tam anlamayan 3 körpü oldu. Atasını itirəndə 10 yaşı olan Hafiz indi atasının şəhid olduğu yaşdadır və atası kimi vətənpərvər, qəhrəman, övlad böyüdür. Mənim övladım öz babasının adını daşıyır. Və uşaq olmağına baxmayaraq, elə hər danışanda, söz düşəndə mən hərbiçi olacağım, mən babamın yolunun davamçısı olacağım, deyir. Şəhidlər ölmür, unudulmur. Onlar təkcə qəhrəmanlıq salnamələrinə adlarını yazmırlar. Eyni zamanda vətənin bölünməzliyi üçün də imza atırlar. Ölümləri ilə ölməzlik qazanırlar. Aynur Etibar qızı, Rüfət Məmmədov, ATV Xəbər.